Hara gedək? Əsl payız havası və ya onun əlamətlərindən biri yağış. Bir çoxumuzun sevdiyi və ya sevmədiyi bu təbiət hadisəsi bizi islatsa da, etiraf eləyək ki, çoxlarımızda romantik hisslər yaradır. Bəs görəsən qəflətən yağan yağış necə yaranır? Yağış günəşin yeri qızdırması ilə başlayır. Nəticədə okeanlar, dənizlər, çay və göllər isinir və bu zaman sular buxarlanır və buxar yüngül olduğu üçün havaya qalxır. Soyuq hava kütlələrinin təsiri ilə buxar soyuyur və buluda çevrilir. Nəticədə buludlar yaranır. Hava axınının bir yerə cəmlədiyi buludlar daha da soyuyur. Bunun nəticəsində isə buludun içərisindəki buxar yenidən maye halına keçir və xırda su damcılar əmələ gətirir. Onlar da bir-birini cəzb edərək birləşir, tədricən böyüyür və nəhayət ağırlığa tab gətirməyərək yerə tökülür. Yağış buludlardan yer səthinə diametri 0,5 mm-dən çox olan su damlası şəklində düşür. Kiçik diametrli 0,5 mm-ə qədər damlalar çiskinə aid edilir. Tipik yağış damlalarının diametri 1-2 mm, ən irisi 6-7 mm olur. Bəs görəsən yağış niyə göydən yağır? Məsələn, yerdən çıxsaydı nə baş verərdi? Araşdıra! Əslində, yağışın göydən yağması da təbiətin mükəmməl quruluşundan xəbər verir. Məhz yağışın göydən yağması nəticəsində uca və hündür nöqtələr lazımı qədər suvarılır. Əgər yağış aşağıdan yağsaydı, bəzi hündür yerlərə yetişməzdi və tarlaların sayı azalardı. Yağışın yağmağı ilə torpaq dirilir, geniş çöllər və dağların ətəyi çəmənliyə çevrilir. Yağışın damla-damla və yavaş-yavaş yağması isə torpağın daha yaxşı suvarılmasına qulluq eləyir. Elə düşünməyin ki, yağış hər kəsdə romantik hisslər yaradır. Bəziləri yağış yağanda əsəbləri pozulur və depressiyaya qapılırlar. Bəs bu niyə belə olur? Yağışın insan psixologiyasına təsirini mütəxəssisdən soruşaq. Yağışın insan psixiyasına təsiri ondan ibarətdir ki, bizim beynimizdə maddələr mübadiləsini tənzimləyən serotonin və melatonin maddəsini tənzimləyən müəyyən bir hissə var və təbiətdə işığın çoxluğu, azlığı həmin maddələrin ifrazına səbəb olur. Belə ki, bizim gün işığı ilə aldığımız informasiya beynimizdə həmin serotonin maddəsinin ifrazına səbəb olur və bizdə aktiv bir orqanizmdə aktiv bir fəaliyyət başlayır. Qış aylarında yağış gündəlik normal bir hadisə hesab olunduğuna görə bu, çox az insanlarda romantik havanın yaranmasına, əhvalın həyin yüksəlməsinə səbəb ola bilir. Bu da dediyimiz yəni, məsələ ilə bağlıdır ki, bizim münasibətimizlə bağlıdır. Əgər yol gedəndə maşın üstümə su sıçradacaqsa və yaxud işə gedəndə artıq üstüm başım suyun içərisində olacaqsa, sözsüz ki, əhvalın həyinə təsir göstərəcək və mən əsəbləşəcəm ki, niyə görə yağış yağır. Yağışa düşdüyüm zaman şəxsən mənim əsəblərim sakitləşir. Hətta saçlarım təbii şəkildə vurulur. Yağış suyunun insana olan faydasını bilsəz, yaz, payız, qış aylarında yağan yağışdan qaçmazsınız. Yağış suyunda saç sağlamlığını qoruyan və saçlara sağlamlıq qazandıran xüsusi minerallar var. Həmçinin yağışın tərkibində az miqdarda da olsa B12 vitamini var. Yağış suyunun içində olan minerallar saçları bəsləyir, saçlara canlılıq qatır və yumşaq olmasını təmin eləyir. Həm də yağış suyu saçların sağlam uzanmasına da kömək eləyir. Ancaq yağış suyunu istifadə edərkən suyun təmiz olduğundan əmin olmalısınız. Əgər yağış bu qədər xeyirlidirsə, onda çətir nəyə gərəkdir? Ümid eləyirəm ki, artıq yağış yağanda ondan qaçmayacaqsınız. Ətrafınızda baş verən hadisələrin faydasından yararlanmaq, zərərindənsə qorunmaq üçün araşdırmaq lazımdır. Araşdıraq maqlar!